Yayda qarpız, qışda turşu. Ən çox zəhərləmələr bax bu məhsullardan olur. Nə qədər diqqətli olsaq da, nə qədər seçsək də, hətta evdə qoyduğumuz turşudan da zəhərlənmək olur. Bu turşu necə qoyulmalıdır və nəyə görə sırf turşudan qışda zəhərlənirik? Növbəti sujetimizdə. Havalar soyduqda turşuya tələbat artır. Artıq turşu satanlar da çoxalıb alanlar da. Satışda turşunun müxtəlif növləri var. Turşu mövsümü başladıqda bu qidadan zəhərlənmə halları da olur. Bəs turşu bağlayarkən və ya alarkən nəyə fikir verməliyik ki, zəhərlənməyək? Ən çox istifadə edilən turşulardan biri də xiyar turşusudur. Baxaq görək xiyar turşusunu necə düz tutmaq lazımdır ki, zəhərlənmə verməsin. Bəli, düz deyirsiniz. Çünki onu qoymayın, faydaları çoxdur. Məsələn, biz onu təmiz qaynar su ilə, xiyarı təmiz yuğulma vəziyyətində qaydası ilə düzülür, sonra qaynar su əlavə eləyir, sonra sərimsaq əlavə olunur, yığılır, ondan sonra zaqatqalanır o. Çox gözəl alınır da, çox da gözəl satılır da, çox da gözəl yiyilir də. Zəhərləmə halları odur ki, özləri, məsələn, tam elələri var ki, görürsən ki, onu qaynar su ilə qoyulmur, soğuk kran suyunu tökür, ya və yaxud onu təmiz yuğulmur. Turşu alarkən nəyə fikir verir? Suyu bulanıq olmasın, arxasına baxa bilərlər. Suyu bulanıq, qapağı şiş olmalı, çox təhlükəli ola bilər. Yəni, əgər suyu şəffafdırsa, bu qapağı normaldırsa, yəni, heç bir problem olmur onda. Alıcıların çoxu isə turşunu bazardan deyil, marketlərdən almağa ya da özləri bağlamağa üstünlük verdiklərini deyirlər. Belə ki, mən bazarda görmüşəm ki, üzr istəyirəm, burunlarını təmizləyirlər, elə o əllə də çorkadan keçirirlər, turşu qoyurlar. Ona görə diksinmişəm. Yəni, onun üçün də ədviyyatlar hamısı burunlar bahadır deyin. Ona görə mən evdə özüm ev şəraitində qoyuram qızım. Turşu alarkən onun yararlılıq müddətinə baxırıq, yəni bankanın üstündə yazılır. Bəs marketlərdə satılan turşuların keyfiyyətinə tam inanmaq olarmı? Yerli və xaricdən gətirilən bu məhsullara necə nəzarət edilir? Turşu məhsullarını mağazadan alarkən diqqət edəcəyimiz əsas məqamlardan birincisi onun etibarlı və bilinən markalardan olmasıdır. Qida məhsullarının satışı onların bioloji, kimyəvi və fiziki çirklənmədən mühafizəsini təmin edəcək formada həyata keçirilməlidir. Turşu məhsulları da emal prosesinə cəlb edilə bilmədiyi üçün bu məhsullar ağzı bağlı qablarda satılmalıdır. Turşudan zəhərlənmə baş veribsə, mədə nahiyəsində narahatlıq, köp, ürək bulanma, qusma, bədənin hərarətinin artması və baş gicəllənmə müşahidə edilir. Bir gündən bir müraciətlər var. Əsasən bu tutmalardan ev şəraitində belə hazırlanan tutmalardır. Həkimə müraciət etməyəndə onda bu vəziyyət dərinləşə bilər. Bu ağır fəsadlara səbəb ola bilər. İlkin yardım zamanı mədəni təmizləmək və imalə etmək lazımdır. Xəstənin vəziyyəti ağırlaşıbsa, botulizmin qarşısını almaq üçün zərdab vurulmalıdır.